olacak. Əskərim düşmənə canlı siperdi. Alınan zirvələr, kəndlər, şəhərlər şanlı ordumuza yeni zəfərdi. Yaşasın milləti, yaşasın xalqı. Bugünkü hünəri bir sənə mədir. Qürurla deyirik bugün hər kəsə, Qarabağ torpağı bizim vətəndi. Gözümüz yoldaydı, darıxmışdıq biz. Yurdum torpaqları yuxulardaydı. Bugün görürük ki öz vətənimiz Polat kimi möhkəm bir əllərdədir. Yaşasın millətim, yaşasın xalqım. Bugünkü hünəri bir sənə mədir. Qürurla deyirik bugün hər kəsə, Qarabağ torpağı bizim vətəndi. Doğrudur, Qarabağ Azərbaycandır. Xoş gəldiniz, dəyərli dostlar, dəyərli qonaqlar. Proqramımızın ikinci hissəsi artıq başladıq. Şöhrət Səfərəliyevanın ifası ilə. Və artıq növbəti qonağımız da bizimlə bərabərdir. Heyran xanım, xoş gəldiniz.